10 yaşlı uşaq hovuzda boğulub. Xaçmaz rayonunun Abran qəsəbəsi ərazisində yerləşən Elfaro istirahət və əyləncə mərkəzində bədbəxt hadisə baş verib. Ailəsi ilə istirahətə gedən 10 yaşlı uşaq böyüklər üçün nəzərdə tutulmuş hovuzda boğularaq ölüb. Yaxınlarının, nəzarətçilərin diqqətindən kənar qalan az yaşlı hovuza düşüb. Hadisədən sonra istirahət mərkəzinin hovuzu bağlanıb, nəzərdə tutulmuş əyləncə proqramı ləğv edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda araşdırma aparılır.